Həndəsi qurmaların 5-ci videosunda sizləri xoş gördük. Bu cizgini çəkməyə başlamaqdan ötürü ilk növbədə biz mərkəzlərdən, yəni çevrələrin mərkəzlərini, mərkəz nöqtələrini təyin etməliyik. Birinci başlayırıq 80 uzunluğunda bir xətt çəkirik. Xəttimiz müəyyən bir dərəcə altında durmasın deyə F8-i aktivləşdiririk. F8 bu 90 dərəcənin qısa yoludur. Uzunluğumuz 80, enter. ESC ilə ləğv elədim komandanı. 80 xəttini çəkdikdən sonra 80-in mərkəzindən sola doğru 40 uzunluğunda bir xətt çəkəcəm. Yenə line-ı götürdüm. Mərkəz nöqtəsindən midpoint 3 bucaq şəklində gəlir. Sola doğru 40 uzunluğunda, 40 mm uzunluğunda xəttimizi çəkirik. Daha sonra isə R14 radiuslu çevrələrə çəkəcəm. Çevrələri çəkmək üçün center radiusdan istifadə edirəm. Yazıram 14. Burada R14 3 yerdə olduğu üçün mən onu copy komandasından istifadə edərək müvafiq yerlərə qoyacağam. Bu şəkildə. Daha sonra isə burada bizə F28 və F50 çevrələr verilib. F50 çevrəsi köməkçi çevrədir. F28 isə qalın xəttdə görünür burada. Yəni onu biz tam şəkildə çəkməliyik. Diametr 28, enter. Daha sonra diametr eyni mərkəzdə 50 çevrəsini çəkirəm. Və diqqətlə baxdığımız zaman R14-ün yanından bir xətt çəkilib. Yəni buna toxunan bir xətt çəkilib. Toxunan xətti çəkirik, line. Quadrant nöqtəsini aktivləşdiririk buradan. Quadrant aktivləşdi. Və quadrant nöqtəsindən sağa doğru bir xətt çəkirəm. İxtiyari uzunluqda çəkirəm onu. Hər iki tərəfdə çəkəcəm. Sonra isə burada 2 ədəd qovuşma radiusumuz var. Biri R8-dir, digəri isə R10-dur. Onları qurmaq üçün tangent radiusdan istifadə edirəm. R8-ləri birinci hər iki tərəfdə var. Birinci növbədə R8-ləri toxunan, yazıram 8, enter. Yenə həmin komandanı aktivləşdirdim. Toxunan, 8, enter. Daha sonra isə R10 radiusunu çəkəcəyəm burada. Yenə tangent radius. Bu səfər bu çevrəyə toxunuram və böyük 50 diametrində olan çevrəyə toxunuram. Yazıram 10, enter. Eyni komandanı yenə seçirəm. Böyük çevrəyə toxunuram. Bu çevrəyə toxunuram və yazıram 10, enter. İndi isə artıq xəttləri silmək lazımdır burada. Trim'i götürdüm. Enter vurdum. Gəlirəm. Birinci növbədə bu xətti silirəm. Sonra bunu. Bu şəkildə budayıram artıq xəttlərimizi. Və burada da fikir versək, artıq xəttlər var, onları budayıram. Böyük çevrənin müəyyən bir qismini silirəm. Amma burada diqqətli olmaq lazımdır ki, bu çevrə buradan silinməsin. Ctrl-Z ilə qaytarıram onu geriyə. Trimlə davam edirəm. Birinci növbədə bu hissələri silirəm. Artıq hissələri budayıram. Bu hissəni də silirəm. Bu şəkildə. Və digər hissəni isə tam şəkildə siləcəm. Beləliklə bizim qovuşmalarımız hazırdır. İndi isə bu artıq xəttə buradan silək. Bu düz xəttlə çevrənin qovuşması idi. Burada 2 çevrənin xarici qovuşmasına aid bir nümunə var. Bir də burada R60 böyük radiuslu daxili
qovuşmamız var. Daxili qovuşmanı isə yerinə yetirək. Daxili qovuşmanı da eyni qayda ilə tangent radiusla çəkəcəyik. Toxunuram və yazıram 60 enter. Artıq hissələri budayırıq. İndi isə kiçik çevrələrə keçirik. İçəridə olan kiçik çevrələr ki var. Onların diametri F14-dür. 3 ədəd kiçik çevrəmiz var. Diametr 14 enter. Bundan sonrasını isə copy komandasının köməyi ilə digər çevrələri də yerinə yetirmiş olacağım. Burada F50 köməkçi çevrəsi var. Köməkçi çevrəni də çəkmək üçün biz burada əlavə bir F50 diametrində bir çevrə çəkməliyik. Və onu qırıq-qırıq olaraq göstərməliyik mütləq şəkildə. Və bir də mərkəz xətlərimiz var təbii ki. Mərkəz xətlərini yerinə yetirməliyik. Bu xətləri hələlik silirəm. Bu xətləri silirəm. Deməli, burada bu xətti, yəni çevrəni qırıq-qırıq xəttə göstərmək üçün xəttin tipini dəyişməliyəm. Əvvəlcə line tipdən xəttin tipini əlavə edirəm. ISO dash dotu seçirəm. OK deyirəm və çevrəmizi seçirik. ISO dash dot. Artıq xətləri trimlə burada budayıram. Bu şəkildə. Və annotate keçid edirəm. Burada center mark var. Çevrələrin mərkəzlərini sürətli şəkildə yerləşdirmək üçün istifadə etdiyim bir komandadır. Bu şəkildə biz cizgimizi yerinə yetiririk. İndi isə keçək qalınlaşdırma mərhələsinə. Və burada diqqətli olmaq lazımdır ki, üst-üstə düşən çevrələr bizə problem yaratmasın. Və ona görə mən bu çevrəni hələlik kənarlaşdıracağım buradan. Qalınlıqlarımı verəndən sonra onu gətirəcəm, qoyacağım yerinə. Hər birini seçirəm. Bu şəkildə əsas xətlər qalın olmalıdır və qalınlığı isə buradan 0.5 olaraq nizamlayıram və aktivləşdirirəm aşağıdan. Əgər bu burada gəlmirsə, sağ tərəfdə 3 xətdən line weight aktivləşdirmək gərəklidir. Daha sonra isə bu şəkildə bunu yerinə qaytarıb qoymaq olar. İndi isə ölçüləndirmə mərhələsinə gəlirik. Ölçülərin yazılması üçün birinci ölçü xətlərini qoymaq lazımdır. Düz xət ölçülərini linearla veririk. Linear bu çevrələrin mərkəzləri arasında. Buradan quadrantı söndürürəm ki, maniçiyi törətməsin. Bu şəkildə çevrənin mərkəzini seçdim. 80. Daha sonra bu çevrənin mərkəzi, bu çevrənin mərkəzi 40. Və indi isə radiuslara gələk. Radiuslar, radius R14, radius R60, radius R10, radius R8. İndi isə diametrlərə keçid edək. Diametr bu çevrənin diametri, sonra bu çevrənin diametri və daxildəki çevrəmizin diametri 28. F14-ün altında 3 deşik yazılıb, onu A hərfi ilə yazacağıq. Bu şəkildə. Ədəd. OK. Bunu biraz düzəldək və bunu bu şəkildə F8-i söndürürəm ki, bizə maniçi törətməsin. 3 ədəd.
Hətta biz bunu bu şəkildə də birləşdirə bilərik ki, səliqəli görünsün. Belə 3 ədəd F14. Başqa ölçümüz burada R14 qaldı. R14'ü də radius R14 şəklində bu şəkildə yerinə yetiririk. Bu qədər bugünkü dərsimizin də sonuna gəldik. Gələn dərslərdə görüşənədək sağ olun.